Damla Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 52, sual 2. Bu sualımızda bize bir adet koordinat müstevisi verilmiştir. Bu koordinat müstevisinde gördüğümüz gibi renkli hisseler tasvir olunmuştur. Verilen renkli hisseler müeyyen adetlere kadar yükseltilmiştir. Bizim dikkat edeceğimiz məqam bundan ibarətdir ki, hansı rəngli hissə, hansı ədədə qədər yüksəldilibsə, deməli, aşağıdakı bəndlərdə cədvəl daxilində həmin hissə o qədər rəngli cədvəldə təsvir olunmalıdır. Məsələn, bənövşəyi rəngli hissə 4-ə qədər yüksəldilib, deməli, cədvəldə 4 ədəd bənövşəyi rəngli hissə olmalıdır. İndi bəndlərimizə baxırıq. Gördüyümüz kimi A bəndində 4 ədəd bənövşəyi rəngli hissə var. B bəndində 3 ədəd bənövşəyi rəngli hissə olduğuna görə B bəndi doğru bənd ola bilməz. C bəndində də bənövşəyi rəngli hissənin sayı 4-dür. İndi digər yaşlı rəngli hissəyə baxırıq ki, bu 3-ə qədər yüksəldilib. A bəndində yaşlı rəngli hissə də 3 xanada təsvir olunub, amma C bəndində bu hissə 2 xanada verildiyinə görə C bəndində də uyğunluq pozuldu. Mavi rəngli hissə 2-yə qədər yüksəldilib və A bəndində 2 xanada mavi rəngli hissə var və nəhayət çəhrayı rəngli hissə 1-ə qədər yüksəldilib və 1 ədəd çəhrayı xana mövcuddur. Deməli, bütün tələblər ödəndiyinə görə doğru cavab A bəndi. Daha çox video kütləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.